Sumqayıt başı sürət qatarı piyadanı vuraraq öldürüb. Hadisə fevralın 13-də səhər saat 7 radələrində Xırdala şəhəri ərazisində qeydə alınıb. Xırdalan sakini 1978-ci il təvəllüdlü Abbasova Roza Maşallah qızı Texkalon adlanan ərazidə qatar reisi üzərinə ilə işə gedən zaman Sumqayıtdan başa gələn Ştable markalı sürət qatarı onu vurub və qadın hadisə nəticəsində vəfat edib. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 262-2-ci bəndi dəmir yolu, su və hava nəqliyyatının hərəkət təhlükəsizliyi və istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olma maddəsi ilə cinayət işi başlanılıb. İstintaq tədbirləri davam etdirilir. Hadisəyə Azərbaycan Dəmir Yolları Mətbuat Xidmətinin rəhbəri Sevinç Qədirovadan münasibət bildirib. Qədirova açıqlamasında qeyd edib ki, 13 fevral 2019-cu il səhər saat 7:30-da Sumqayıt başı marşrutu ilə hərəkət edən elektrik qatarı Xırdala stansiyasının girişində dəmir yolunu müəyyən edilməmiş yerdən keçən Xırdala şəhər sakini 1978-ci il təvəllüdlü Abbasova Roza Maşallah qızını vurub. Hadisə nəticəsində Abbasova dünyasını dəyişib. Bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparırlar.